Əvvəlcə bildirim ki, uzun müddətdir bələdiyyə yaranan tarixdən bu günə qədər mən bələdiyyədə müasir vəzifəsində çalışıram. Bu son vaxtlar, bu bəlkə də seçkinlə bağlıdır. Bizim Kiçik Dəyənə Bələdiyyəsinin sədri haqqında bir qrup şəxslər var ki, Az Bələdiyyə Az saytında və Kanal 32 saytına müxtəlif məqsədlər güdməklə şikayətlər edirlər. Bu ilk şikayətlərindən biri 06 avqust 2024-cü il tarixdə olmuşdur. Mən uzun müddət bələdiyyədə işlədiyimə görə onların şikayəti ilə əlaqədar maddə-maddə olan şikayətlərinə cavab vermək istəyirəm. Ki, istənilən vaxtı gəlib oturub özləri də baxa bilərlər. Bildirirəm ki, bələdiyyə sədrini qeyd edirlər ki, bələdiyyə sədri bütün torpaqları mənimsəyərək taxıl əkir, 100 tonlarla taxıl götürülür. Əvvəla Kiçik Dəyənə kəndinin torpaqları, Şoran torpaqlardır. 5-7 sentinerdən artıq taxıl götürmək olmur. Elə bəlkə də axtarsan, ilə illər olur ki, elə kəndin ümumi taxılı 100 ton olur. Hələ qalsın bələdiyyə sədri. Onu da qeyd edeyim ki, heç bir qeyri-qanuni torpaq sahəsi götürülmür. Bələdiyyənin mülkiyyətində rəsmi qaydada verilmiş 10 min hektardan artıq torpaq sahəsi var. İstənilən vətəndaş bugün müraciət edib, gəlib taxıl sahəsi götürüb, rəsmi taxıl əkə bilər. Yəni, bugün bələdiyyə sədri haqqında bu taxıl əkini ilə əməkdə deyilən yalan söhbət. İkinci bir maddə orada su, kəndə gətirilən suyun satılmasından söhbət gedir. Onu qeyd edeyim ki, bugün Kiçik Dəyənə kəndində və ətraf Böyük Dəyənə başqa kəndlərdə içməli su söhbəti yoxdur. O borular var, lakin su gəlmir. Yeganə su mənbəyi ağ suyudur. Cəmaat onu durultmaq şəkilində, şılanq şəkilində məhəlləsinə aparmaq formasında istifadə edir. Həmin suda hamıya məlumdur ki, 70-80 km məsafədən Şəkil suvarma sistemləri idarəsi gətirir o suyu. Və bütün kətlərlə, bələdiyyələrlə müqavilə bağlayırlar. Həmin müqaviləyə əsasən hər il Kiçik Dəyənə Bələdiyyəsi 3500-dən 4000, 5000 manat arası həmin idarəyə pul köçürürük. Və əgər o pulu verməsək, o suyu da bizə vermirlər. Gün düzdür, ziyan eləsək də, amma o pulu biz su idarəsində məcburuq verməyə ki, camaat susundan yanmasın. Orada elə vaxtlar olur ki, insanlar qarağı bağışlayıb məni mal qara içməyə su tapır. Elə vəziyyət yaranır. Bunun özü də şər beşdəndən başqa bir şeydir. Ay suyu satdılar, yedilər. Alırıq müqaviri ilə suyu Şəki suvarma sistemləri idarəsindən alırıq, əhaliyə verib imkan daxilində. İmkanı olmayan vətəndaşlardan o pul da alınmır. İmkan daxilində onlardan pul alınır, qalan istəyir, bələdiyyə fondundan gedir. Bu belə. Sonra bir məsələ qeyd edirlər ki, kəndin içərisində olan dəyirman binasını mənimsəyiblər. Onu qeyd edeyim ki, bələdiyyə yaranıqdı 2000-ci ildə. 2000-ci ilə qədər Azərbaycanın bütün kəndlərində, bütün kolxozlarında bütün torpaqlar, əmlaklar cəmaata pay torpağı kimi, pay kimi paylanıbdır. O cümlədən dəyirman da vətəndaşlara verilibdir. Vətəndaşlara verildikdən sonra kim Cəlalov əvdə də ala bilər, bugün onu tərlan da ala bilər, alı da verilir. Yüboy vətəndaş bu əmlakı cəmaatdan ala bilər. Yəni, bunun heç bələdiyyə aidiyyatı yox. Dəyirman söhbətinin bələdiyyə aidiyyatı yox. Kolxoz görünən olma işlərdir. Sonra onlar qeyd edirlər ki, tütün skladını alıb büyük şadlıq eləyiblər, güya ki, zorla alınır. Onu da qeyd edeyim ki, heç o skladda dövlət mülkiyyətidir. Dövlət özü satıb, vətəndaş alır, özü bilər. Onu büyün lüboy adam alıb orada hansı bir sahibkarlıqla məşğul ola bilər. Yəni, burada da qəbahat yoxdur. Bunun da heç bələdiyyəyə aidiyyatı yoxdur. Ancaq bağlayırlar bunu bələdiyyə sədri ilə, bələdiyyə sədrinin qardaşları ilə. Qardaş oranı gün onlar almazdı, kim çalardı, kim, onun əlinə alan var. Mümkün də deyil, ona görə ki, dövlətindir, dövlət özəlləşməyə çıxardı, qardaşda alıbdır. Sonra son vaxtlar kənddə tikilən, təmir olunaraq tikilən, abadlaşdırılan məscid binasından söhbət gedir. Gün, məsələn, axtarsan, bəlkə də ətraf kəndlərdə heylə bir gözəl məscid tikilməyib də yoxdur da. Onu da qeyd edeyim ki, bu məscid gün tikilməyibdir.
bu kətdə məscid tarixən var, iki yerdə var. O məscid sadəcə köhnə bina olduğuna görə məsləhətləşdilər kət sakinləri. Məsləhətləşib imkanlı şəxslər, xaricdə yaşayan, işləyən və kətdəkilər məsləhətləşib təmir o məscidin bazasında tikiblər onu. Təmir, əsası təmir ediblər. Bir gün məsələn yoluna asfalt çəkilibdi. Tikilibdi, minarəsədir, hamısı quruluqdur. Bu da yenə qeyd edirəm. Moskvada yaşayan, işləyən, imkanlı şəxslərdən gedir bu da söhbət. Çatandan o pul alınmır da eləmir və kətdə yaşayan vətəndaşların öz şəxsi vəsaitləri ilə təmir olunub. Bu gün də insanlar, inanclı insanlar həmin yerə gedirlər və orada ibadətlərini eləyirlər. Bunun nəyi pisdir ki? Və heç bir burada kimsə məcburiyyət, ora elə bir sahədir ki, ora kimsə məcburiyyət ora 5 manat əlavə pul alıb xaçlamaq mümkündür. Çünki dini sahədir ora, həssas sahədir. Yəni, o deyilənlərin də əsas olmayan bir şeylərdir. Qeyd elədiyim kimi, burada bir iki aydan sonra seçki olası da hamısına bağlıdır. Sonra qeyd edirlər ki, Əlbida bələdiyyə sədri, öz və qardaşları, oğlu bütün torpaqları alıblar. Kəndin üst hissəsində örüş torpaqları var. O torpaqlarında kənd bələdiyyəsinə, kəndi də ümumiyyətlə bələdiyyə aidiyyəti yoxdur. Niyə? Həmin torpaqlar qosfond sahəsidir. O torpaqları dövlət icarəyə verir. O verilən torpaq da bugün Əvda müəllimin oğlunun adında icarədədir. Örüş torpağı kimi icarədədir. Dövlət torpaqlarında örüş sahəsi veriləndə saxlanılan malqara üçün 3%-ə qədər əkin əhməyə icazə verilir. Qanun buna yol verir. Orada da bugün də gedib baxıla bilinər. Orada 2 hektar, 3 hektar əkin əkilir. O da oradan 3 dinir ya 5 dinir, götürülür. Çünki dəmiyyə sahədir. Yağış yağışı olur, olması yox. Yəni, orada torpaq mənimsəmək mümkündür. Ona görə ki, dövlət torpağıdır. Yəni, bunu da heç bir əsasız torpaq söhbətlərdir. Sonra kənd, yazırlar ki, kəndin, məsələn, zibil götürdü, gedir. Onu qeyd edeyim ki, Əvda müəllim, bələdiyyə sədri gələndən sonra heç bəlkə də rayonda o məişət tullantılarının gündəlik yığılıb aparılması şəhərdə yox idi. Məsələn, ilk dəfə burada Kiçik Yeynə kəndində traktor məsələn də doludur. O hər gün o traktor ya 2 gündən bir kənd boyu fırlanır. Bütün məişət tullantılarını zivillər yığır, aparıb yer düzəltmişik orada. Özə təbiəti mühafizənin özünün icazəsi ilə göstərişi ilə yer qazılıb, hamısı ora tökülür, vaxtaşır da üstü örtülür və yenisi qazılır. Yəni bu təcrübədən bu saat ətraf kəndlər hamısı istifadə edir. Traktor təşkil edirlər, həmin zibili onlar da daşıyıb turluyurlar. Yəni bu heç bir yerdə yox idi. Bugün bu kətdə məsələn o şey tətbiq olunurdu. Mənim bəs oradakı o zibil şəkildəki o zibillər nələr kim törətmişdi? Necə idi? Nətər oldu? Onu vətəndaşlar özləri yazdı. Nətər? Motosikletlə, zadla kimin imkanı o traktor aparanda aparıb qazdığımız yerə tökür. Ayrı-ayrı vətəndaşlar ki aparanda aparıb elə o quyuya çatmamış, elə heç motosikletdən, maşından yerə düşmür. Elə ora atır çıxır gedir. Biri, beşi, onu belə yığılır. Onu da biz onsuz da vaxtaşırıq, gedib yığırıq ya ekskavator olan kimi basıb həmin quyuya tökürük. Yəni elə qalmır. Yəni onu da biz gedib elə bir pis hal heç vaxt görməmişik. Onu haradan çəkiblər, nədir başa düşə bilmirəm. Sonra yazırlar ki, kəndin alt hissəsində kanal, torpaqların qırağına kanallar. O kanallar Sovet dövründən var. İstənilən vətəndaş gəlib kəndin alt hissəsində də, Günbatan hissəsində baxa bilər. Bizim kənd şoran, torpaqlar şorandı deyilən, Sovet dövründən drenaj xəttlər çəkilib, kanallar. Ki, o torpaqlara heç olmasa az sad alınsın qabağı. Bugün də həmin drenaj dolduğuna görə gedib baxa bilərlər. Həmin duzlu sular o axıdılır o həmin zadla. Qazdığımız kanallarına heç bir torpağın qırağı bağlanmıyor. Yalan söhbət. Drenaj xəttləridir. Sonra burada qeyd edirlər ki, bazarı satıb yiyirlər. Bazar dedikdə müəyyən bir primitiv Sovet dövründən qalma bir alta çıxdı. Orada satacaq obyekt də yoxdur, bir şey də. Bugün bari kiçik-kiçik böyründə sahibkarlar, o da müharibə iştirakçılarına da təxminən belə verilibdir. Həmin bazar bir də fəaliyyət göstərir, heç bələdiyyə də aidiyyatı bələdiyyə də qarışmır da ora. Bir şey qeyd edeyim ki, o kəndin üst hissəsində
Məsələn, deyirlər ki, zibilliklər suya qarışır, kəndə gəlir. Bu, yenə deyirəm, həmin zibil tökülən yerlə kəndin arasında 4 kilometrə yaxın məsafə var. Yəni, axtarsan heç belədiyə adiyyatı yoxdur. Amma yenə də biz tapşırıq, vaxtaşırıq, onu təmizlədirik. Çünki o, orada şadlıq evi var, mağazalar var, təmir sexləri var, moykalar var. Onlar hamısı zibili bildirmədən aparıb atırlar gecədə gündüzdə. Ona görə orada zibil yaradır. İndi o vətəndaşlara da dəfələrlə xəbərdarlıq olunubdur. Yenə də baxmayaraq ki, onların işidir. Yenə də biz icra nümayəndəsindən bir yerdə evdən məlum işçiləri göndərirlər, vaxtaşırıq, oradan zibilləri yığırlar, turluyurlar, yenə yaranır. Yəni onu kəsmək mümkün deyil. Sular ilə bir ki, zibil olanda çox yığılandı. Yağış sulayı ilə qarışa bilər, ona heç nə demirik. Amma vaxtaşırıq, təmizlənir yenə də. Onu mümkün də deyirik ki, gecədə, gündüzdə xəlvət atırlar, onu nəzarət edə bilmirik. Yəni, bir orada məsələ də var, bir baş şahitlərindəki Əvvdə müəllim evinin arxasını kəsib həyət edibdi, güya yolu kəsibdi. Amma bu gün də onların çəkdikləri şəkildə də görünür. Bu gün getsək, çəksək, yenə də görünür. Yol harada qalır? Bu kişinin evi, düzdür, ev yolun qırağındadır. Amma o kişinin evinin arxasında reşotkadır, nədir? Qətiyyən yola aidiyyatı yoxdur, heç bir maneçiliyi yoxdur. Onun da əsasız bir söhbətdir. Bunlar faktlar düzəldirlər, ortaya çıxardırlar. Yenə də qeyd edirəm. Bunların hamısı qarşıdan gələn seçki ilə əlaqədar olan oyunlardır. Bu həmişə olur, hər 5 ildən bir şeylər olur. Adamın biraz ağır gələn odur ki, insanın gördüyünə qiymət verən yoxdur. Hamı əyri tərəfini axtarır bir işin. Mən yəni onların yazdığı ilə əlaqədar bunları izah edə bilərəm. Yenə də şahidlər varsa, niyə belədiyə gəlmirlər ki, ora-bura gedirlər? Gəlsin sözünü burada desin də. Yəni bu bələdiyyənin bələdiyyə haqqında gedən yazının açıqlaması. Açıqlamasıdır, bəli. Orada bir əlavə bir sual verim. Buyurun. Bundan öncə olan bir şəhid bulağına nələrdir? Bəli. Bizə onlar Məmmədov dünyanı müraciət etmişdi. Bu məsələdə o vaxtı biz bələdiyyənin sədrindən də danışdıq, onun nümayəndə göndərdi ora. Orada mən bizim yazdıqdan sonra şeylərdə remont işi oldu, oranı təmir elədilər bələdiyyə tərəfindən, Əlvidə müəllim tərəfindən də. Orada bir şey olmadı. Orada bizim üçün bir şey, məsələ qaldı, krant qoyusu çəkilmədi, krant olmadı. O nə yerdə oldu, ona haqqında biz açıqlama biləsiniz mümkünsə? Mən onu deyim ki, əvvəldə söhbətimin əvvəlində də qeyd elədim ki, bu kiçik dəyinə kəndində və ətraf kəndlərdə içməli su söhbəti ümumiyyətlə yoxdur. Bir neçə illik yoxdur. Borular durur boş. Hamısında bu qaynama sulardan, nə bilim, lilli sulardan. Orada su verilibdir. Sadəcə ora verilən su lilli sudur. İçməli su olmadığına görə, həmin dediyim kimi, yuxarıdan kapron borulara lilli su verilibdir. O suya da krant qoymaq mümkündür. Niyə? Məsafə uzun olduğuna görə, krantı bağladınsa, lillənir və salam. O yer gərək təzədən sökülə, neçə kilometrdən ora xətt gəlibsə, gərək yenilənə. O səbəbli daimi açıq qoyuruq ki, ora lillənməsin və lilli su tökülsün oradan. Çünki lilli də gəlir, duru da gəlir. O səbəblidir. Başqa bir səbəb yoxdur orada. Bir də ikinci sualım ondan ibarət ki, qarşıdan seçkilər gəlir, bələdiyyə seçkilər gələcək. Onda Əlvida müəllim namizədliyin yenə verəcəkmi? İndi Əlvida müəllimin o öz... Bələdiyyə üçün seçilir. Bəli, başa düşdüm. Namizədliyi olacaq. İndi Əlvida müəllimin o şəxsi işidir. Mən deyə də bilmərəm ki, ged ora namizədliyini ver, və yaxud da heç vermə. Yox, yəni, bələdiyyədə bir yerdə işlədiniz. Mən özüm pensiyaya çıxmışam, özüm artıq dayanmaq istəyirəm. O ki də indi pensiyaya çıxacaqdır, baxar özünün fiziki vəziyyətinə. Ola bilər ki, getsin, ola bilər xəstəlikdir, xəstədandır. Bəlkə getmədi. Yəni, öz şəxsi işidir o, mənimlə qarşı bilmək. Yəni, siz də bir mövqeyinizi bilməsiniz. Bəli. Çox sağ olun.